Hamını salamlayıram, mən Gülyəm Məxrə sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün çoxlarının problemi olan, dabanda olan çatlaqlar üçün bir üsulu sizlərlə paylaşacağım. Əlbəttə ki, bu gördükləriniz hər birinizin evində tapılan bir şeydir. Bunun üçün bizə lazım olacaq sadəcə sirkə, duruyaq və yumurta. Deməli, bir ədəd yumurtanın sarısını qaba əlavə edirsiniz, sonra isə bir xörək qaşığı sirkə və bir xörək qaşığı duruyaq əlavə edib yaxşı-yaxşı qarışdırırsınız. Hazırladığınız maskanı ayağınızda olan çatlaqların üzərindən əllə və yaxud da şotqayla vurursunuz və üzərindən də belə bir kulyok ayaqlarınıza geyinirsiniz. Sonra da İsti və yaxud da yun corab geyinirsiniz. Bu üsulu axşam edib və səhərə qədər ayağınızda saxlayırsınız. Səhəri isə istəsəniz yuya və yumaya da bilərsiniz. Yəni, heç bir zərəri yoxdur, nəinki xeyri. Əlbəttə ki, bu 100% sınanmış bir üsuldur. Mənim tanışım sınayıb və mənə də məsləhət görüb. Mən də istədim sizlərlə paylaşım. Bu qədər çox asan və xeyri işə yarayan bir şey. Sınayın, Allah köməyiniz olsun. Əgər bu videomu bəyəndinizsə, kanalıma abunə olmağı və aşağıda da öz fikirlərinizi yazmağı unutmayın. Sağ olun, hələlik.